bugünümüz və gələcəyimizin vəhdətdir. Zabitlərimiz, hərbi həkimlərimiz. Bəli, bugün onların günüdür. Bugün Heydər Əliyev adına hərbi institutun və hərbi tibb fakültəsinin növbəti buraxılış mərasimi keçirilir. Mərasimdən əvvəl Müdafiə Naziri General Polkovnik Zakir Həsənov və Nazirliyin digər rəhbər heyəti, ümummilli lider Heydər Əliyevin abidəsinin önünə gül dəstələri düzüb, xatirəsini ehtiramla yad etdilər. Daha sonra institutun vətən müharibəsində şəhid olan hərbi qulluqçularının xatirə kompleksi ziyarət olundu. Şəhidlərimizin xatirəsi yad edildi. Mərasim Ulu Öndər Heydər Əliyev və şəhidlərimizin xatirəsinin yad olunması ilə başladı. Daha sonra hərbi orkestrin müşayiəti ilə dövlətimiz səsləndirildi. Heydər Əliyev adına hərbi institutun döyüş bayrağı təntənəli surətdə sıra meydanına gətirildi. Tədbirdə çıxış eləyən Müdafiə Naziri General Polkovnik Zakir Həsənov mərasim iştirakçılarını silahlı qüvvələrin yaradılmasının 106 illiyi münasibəti ilə təbrik etdi. Məzunlara gələcək xidmətlərində uğurlar arzuladı. Ordunun peşəkar kadr potensialının artırılması istiqamətində Hərbi İnstitutun və Hərbi Tibb Fakültəsinin müstəsna rolunu xüsusi qeyd etdi. Cənab zabitlər, bugün təntənəli mərasimdə Azərbaycan ordusunun hərbi təhsil sistemində fəaliyyət göstərən şəxsləri ordu sıralarında leytinant hərbi rütbəsində xidmətə başlayaraq bütün məzunları və onların ailə üzvlərini bir daha təbrik edirəm. Əminəm ki, siz xidməti vəzifənizi layiqincə yerinə yetirəcək, qarşıya qoyulacaq tapşırıqları uğurla həyata keçirməsində, şəxsiyyətin mənəvi psixoloji hazırlığının yüksəldilməsində, hərbi intizamın möhkəmləndirilməsində, eləcə də şəxsiyyətin sağlamlığın qorunub saxlamasında bilik və bacarınızı əsirgəməyəcəksiniz. General Polkovnik Zakir Həsənov hərbi təhsil müəssisəsini fərqlənməklə bitirən məzunlara diplom və qiymətli hədiyyələr təqdim etdi. Azərbaycan Respublikasına xidmət edirəm. Sonra Heydər Əliyev adına Hərbi İnstitutun döyüş bayrağının təhvili və qəbulu mərasimi keçirildi. Bu böyük və müqəddəs əmanəti əlində 5 saxla. Vətən azadlığı və müstəqilliyi uğrunda tökülməyə hazır olan qanın son damlasına qədər onu da yüksəklərdə tut. Ulu Öndər Heydər Əliyev və şəhidlərin ruhunu yaşada bu şanlı bayrağı məndən sonra sağ qalana təhvil vermədən ölmək mənə haram olsun. Ardınca yaş kötüyünə simvollar vuruldu. Məzunlara diplomlar təqdim olundu. Azərbaycanın müstəqilliyi yüksəklərə qaldırdı. Sağ! Və bir kursantlar hərbi orkestrin müşayiəti ilə hərbi institutun marşını ifa etdilər. Mərasimin sonunda şəxsi heyətin tribun önündən təntənəli keçidi oldu. Bugünün biz üçün əlamətdar olmağı elə məhz qarşıdan gələn sabah 26 gün silahlı qüvvələrə biz ilk dəfə Azərbaycan Respublikasının silahlı qüvvələrinin zabiti olaraq leytinant hərbi rütbəsində girəcəyimiz bizim üçün böyük bir şərəfdir. Və həmçinin Ali Baş Komandanın bizim və ordunun qarşısına qoyduğu tələbləri daim dəqiq və yerinə yetirəcəyimizdən əmin ola bilərsiniz. Biz 4 ildir bu sahədə çalışırıq və əziyyət çəkirik ki, necə ki, biz bu çinimizdəki ulduzları almaqdan ötürü zabit olma yolumuzda, zabit kimi xidmət yolumuzda bu bir başlanğıcdır. Əlbəttə ki, fəxr və qürur hissilə bilinmək istəyirəm ki, şanlı Azərbaycan ordusunda xidmət eləmək hər bir zabitin arzusudur. Hər bir insan istəyir ki, belə bir ordunun nümayəndəsi olsun. Mən də bu ordunun nümayəndəsi olmaq üçün gənckən bu yolu seçmişəm. Bugün mənim oğlum zabit olur. Mən bununla çox qürurlanıram, çox sevinirəm. Mən arzu edirəm ki, dünyamız salamat olsun. Bundan bir yana havamızda barıt qoxusu gəlməsin. Dünyamız çox gözəl, firavan yaşasın insanlarımız. Mən bugünkü gündə bu 4 il çəkdiyimiz əziyyətin bir bəhrəsi olaraq bir öz zabit yoldaşlarımı və öz adımdan təbrik edirəm. İnşallah bundan, bu cürünə və bundan da daha gözəl rütbələrə nail olmaq şərti ilə. Devlətinə, hökumətinə davamçı olsun. Allah bütün ordumuzu qorusun, prezidentimizə Allah can sağlığı versin. Həmişə belə azad firavanlıqda yaşayaq. Vətənin qulluğunda daim möhkəm olun. Yolunuz açıq, xidməti fəaliyyətinizdə uğurlarınız bol olsun. Əziz məzunlar.